Finlandiya hərbi hava qüvvələri İsveç hərbçilərinin iştirakı ilə geniş miqyaslı Ruska 22 təlimlərinə start verib. Muğan TV TASA istinadən xəbər verir ki, bu barədə Finlandiya hərbi hava qüvvələrinin mətbuat xidməti məlumat yayıb. Finlandiya hərbi hava qüvvələrinin bütün bölmələrində iştirak eləyəcəyi təlimlər oktyabrın 3-dən 8-nə qədər davam eləyəcək. Təlimlərə 3700 hərbçi, o cümlədən 2400 ehtiyatda olan hərbçi cəlb olunacaq. Manevrlərdə 50 təyyarə iştirak eləyəcək. Onların əksəriyyəti F-18 Hornet qırıcıları, həmçinin Hawk təlim təyyarələri və nəqliyyat vasitələridir. Bundan əlavə İsveç hərbi hava qüvvələrinin bölmələri və bu ölkənin Saab şirkətinin JAS-39 Gripen qırıcıları da təlimdə iştirak eləyəcək.